Əzizlərim, baxın bura, deməli, Xanlar rayonunda, mən Göygöl rayonu demirəm, o adı deməyi sevmirəm, Göygöl elə Göygöldür. Toğana kəndində pir deyilən ocaqdır. Yəni, bəziləriniz deyəcək ki, yox, pirə inanmaq olmaz, filan, feşmən, nə bilim nə. Ancaq mənim bir xasiyyətim var. Hər kəsin inancına böyük hörmətlə yanaşıram. Və bura min illərdir ki, bu Toğana kəndinin cəmaatının inandığı, tapındığı bir məkanda ocaqdır. Və ona görə mən də bura çox hörmətlə yanaşıram. Bura gəlirlər, adamlar arzu tutur və o pir ağacına bağlayırlar. Arzuları həyata keçirsə, gətirib bağladıqları parçanı açırlar və nəzirlərini qoyurlar. Qurbanlar kəsirlər. Bu pir ağacı burada 3 dənə idi, 3 qardaş pir deyirlər buna. 3 möhtəşəm ağacı idi. Bura şimşəyin ən çox tutduğu yerdir deyə şimşək ağacları vurdu. Bax, birinin yeri buradır, birinin də yeri oradır. Onlardan yalnız biri qaldı. Çox sevdiyim bir yerdir, çox sevdiyim məkandır. Və yenə deyirəm, keşkə insanların qəlbini kin, nə bilim, kidurət, bir-birinə nifrət, O cür hisslərin tutmağındansa, elə bax belə müqəddəs inanclar tutaydı. Nə qədər ki, insanların qəlbində müqəddəsliklər var, inanc var. Demək ki, insanlıq yaşayır.